Cəlilabad rayonunda qətl hadisəsi baş verib. Hadisə rayonun Təzəkənd kəndində qeydə alınıb. Dünən gecə saatlarında Təzəkənd kənd sakini Bayramov Cavid Nərmanoğlu aralarında yaranan münaqişə zamanı keçmiş həyat yoldaşı, həmin kənd sakini 44 yaşlı Xanaliyeva Rəna Allahqulu qızına çoxsaylı bıçaq xəsarətləri yetirib. Şahidlərin bildirdiyinə görə Cavidlə Rəna əvvəllər evli olub. Sonradan aralarında baş verən narazılıqlar boşanmalarına səbəb olub. Onların boşanmasından artıq 10 il ötüb. Dünən gecə isə Nəriman Rəna'nın yaşadığı evə gələrək onunla yenidən barışmaq istəyib. Hadisə olub 3-4 radələrində. 17 bıçaq vurub. Yəni amansızlıqla öldürülüb, yəni dəhşət dərəcədə amansızlıqla. Uşağın dediyinə görə 3 nəfər olublar. Güya gəliblər ki, bunu evinə aparmağa, əri ilə qaynarı barışdırmaq üçün. Orada münaqişə yaranıb, həmin münaqişədən də bu cinayət baş verib. Rəsmi surətdə boşanıb, evi də tikilib, evi də hal-hazırda çəkə bilərsiniz. Evi də buradadır. Yaralı Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, mərhumun himayəsində 10 yaşında xəstə qızı olub. Faktla bağlı araşdırma aparılır.